efrində Ayşəm Rüstəmova'nın vaxtıdır. Real intervyuda bu gün problemli kreditlər məsələsini müzakirə edəcək. Bildiyiniz kimi, həftənin əsas gündəmi Prezident İlham Əliyevin problemli kreditlərlə bağlığı verdiyi fərmandır. Bu fərman bu sahədə inqilabı xarakter daşıyır. Hətta bir sıra dünya ölkələrinə nümunə kimi göstərilir. Təcrübədə ilklərdən sayılır. Bu mənada vətəndaşlar hansı addımları atmalıdır? Problemli kreditləri olan vətəndaşlar, onlara zamin dayanan insanlar, bu də məhkəmə və sair çəkişmələrində iştirak edən çəkişmənləri olan insanlar bizə diqqətlə baxsınlar çünki suallarınızı cavablandıracağıq. Qonağım isə Milli Hüquq Evinin rəhbəri, hüquqşinas Necat Gözəlovdur. Necatməm xoş gəlmisiniz. Şükür edirəm dəvətiniz üçün. Necat müəllim, artıq saytları, televiziyaları, bütün gündənmimiz bax bu problemli kreditlərin məsələsinin həll olunmasıdır çünki çox böyük sayda insanları narahat edən məsələdir və çox bu fərman prezi ilham Əliyevin fərmanı çox sayda insanı əhatə edir. Ona görə də qərara gəldik ki, bu məsələ haqqında maarifləndirici intervyumuzu sizinlə davam etdirək. Necə fikirləşirsiniz? Problemli krediti olan vətəndaş necə deyirlər, gecə yatdı, səhər ayıldı ki, prezident fərman verib, onun məsələsi həll olunur. Prezident son nöqtəni qoydu. Hansı addımlar atmalıdır? Öncəliklə qeyd etməliyəm ki, cənab prezidentin 28 Avral 2019-cu il təxili fərmanı həqiqətən də dünya çapında vətəndaşlarının yanında duran bir dövlət başçısı üçün bir rəhbər kimi çox önəmli bir qərar idi. Yəni bu qərara biz 4 il idi ki, həsrət edirdik, bəlkə də belə demək olar. Çünki problemli kreditlər o qədər böyük bir vəsait almışdı və Azərbaycan Respublikasının hər bir ailəsinə artıq bu problem daxil olmuşdu və bununla bağlı da həmin qərarın doğrudan da e, böyük əhəmiyyətindən danışmaq mümkün deyil. Mən hesab edirəm ki, bu həm də son dövrdə aparılan bu islahatların, gücləndirilmiş islahatların da bir nümunəsidir. Yəni indiki halda e, iqtisadi islahatlar bir yandan həllini tapır, e, digər tərəfdən də hüqubi problemlər də bir yandan həllini tapır. Çünki burada biz yadımıza salsaq ki, İctimai 15-ci ildə ıı, baş verən 21 fevral 2015-ci ildə baş verən devalvasiyadan sonra Konstitusiya Məhkəməsinin qərarı elan olunan dövr ərzindəki müəyyən işlərin baxışı dayandırılmışdı məhkəmələrdə və Konstitusiya Məhkəməsinin qərarından sonra Azərbaycan Respublikasının məhkəmələrinin icraatında olan işlərin 70%-ə qədər nisbətində məhkəmələrin vətəndaşlarla aralarında olan çəkişmələr idi. Və bu əlbəttə ki, həm də məhkəmə yükünü artırırdı, vətəndaşların və o cümlədən də bankların iş rejimini və pozurdu və mən deyirəm ki, həqiqətən də bu qəbul idi. Bu fərman çox əhəmiyyətlidir. Qaldı ki, nə qədər vətəndaşımızı əhatə edir bu fərman? Mənim təxminə hesablamama görə bu fərman bizim 4 milyon vətəndaşımızın Mən söhbət hətta az yaşlı uşaqlardan getmir hələ. Yəni 4 milyon vətəndaşımız da şamil olunur. Ona görə də ki, Mərkəzi Bankın verdiyi məlumata görə 900.000-ə yaxın əgər söhbət kredit götürmüş şəxsdən gedirsə, bu 900.000-in də yəqin ki bir 900.000 zaminidir. Bu artıq 1.800.000-dir. Bu problemli kreditlərin ağır hissəsidir. Yəni 21 fevral 2010 15 və 21 dekabr 2011. Və əlavə də qeyd olunmalıdır ki, bu fərmanda üçüncü ən vacib məsələdir, hansı ki, bizim cəmaatımızda, əhalimizdə bunu bilməlidir. Bu artıq bu fərmanın müddətə günədək olan və ödənmə müddəti gecikdirilmiş, bir il ərzində gecişmiş kreditlərə də aiddir. Yəni 10000 dollar və 17000 manat. Belə bir nəticə gəlmək olur ki, Bu gün də bir 1 milyon yarımda, 2 milyona yaxın insan da bu fərmanın bu göstərişindən bəhrələnəcək. Ona görə də mən təxmin edirəm ki, 4 milyon bizim ən azından yetkin yaşına çatmış və bankla münasibəti olan şəxslər bu fərmandan bəhrələnərlər. Bu çox böyük nəticədir və e, bu sahəni az da çox bilən bir şəxs kimi deyirəm ki, bəlkə də e, dünya çapında bir çox ölkələrə də nümunə ola biləcək bir hərəkətdir. Çox sağ ol ə e, Necat müəllim siz bu sahədə hüquqi maarifləndirmə işində böyük işlər görmüsünüz. Yəni hüquqi maarifləndirmə ilə bağlı insanları bax burda mexanizm necə işə düşə bilər. Bax bu sahədə tövsiyələriniz var. Bilirəm ki Milli Məclisə və sair. Bax bu mexanizm düzdür, hələlik aydın deyil. Amma sizin fikrinizcə bu sahədə çalışan bir adam kimi mexanizmlər necə işə düşə bilər? Hüsnəs şunu deyə bilərəm ki, hələ 1-ci e, devalvasiya olandan sonra, yəni o devalvasiyaya gətirib çıxaran bir bir çox amillər var idi. Bu da əlbəttə ki, e, kommersiya banklarının gələcək sabitliyi qorumaqdan ötürü tədbirlər görməli idilər və vətəndaşlarla kütləvi sürətlə dollar müqavilələri bağlanmamalı idi. Çünki ən azından istehlak kreditləri ilə də bağlı dollar kredit mü müqavilələri bağlanmamalı idi. E, deval olsa baş verəndən sonra əlbəttəcə bu hər birimizin evimizə, ailəmizə təsir edən bir məsələ idi. İndi biz hüquqşünaslar olaraq, e, yəni hüquqşünaslar dedi, işte həm vəkillər, həm hüquqşünaslar nəzərdə tutur. Mən də hüquqşünas olaraq hamımız bir yerə yığılmışıq. Bu məsələlərla bağlı müzakirələr aparmışıq. Bu məsələlərla bağlı e, müraciətlər etmişik. E, Milli məclisdə e, çox hörmətli deputatlarımız Əli e, Məssimli və Vahid Əhmədovun köməkçisi olmuşdu. Onlara da öz fikirlərimizi bildirmişik. Onlar bu təklifləri müxtəlif icra hakimiyyəti orqanı, müvafiq icra hakimiyyəti orqanlarına göndəriblər. Təkliflər baxılması üçün. Və hesab edirəm ki, o görülən işlərin və bugünkü cənab prezidentin bu qərarında imzaladığı fərmanda bizim də çox az azıqdı olsa bir bəzə payımız var ki, vətəndaşlarımız bu gün bunu seviniblər. Həqiqətən də bu sevindirici bir haldır və nədən ibarətdir bu təkliflər? Iı, Bax, ordakı mexanizmləri siz istiramaçasız bizə. Bizim elə bizim 2015-ci ildə verdiyimiz təklif elə bu təklif idi. Hansı ki, fərmandak içində tapdı. Düzdür, biz hesab edirdiki, qanunvericilikdə bu barədə müvafiq dəyişikliklər olmalıdır. Lakin təəssüflər olsun ki, bir neçə dəfə məhkəmələr bununla bağlı sorğular verdilər kansa məhkəməsində biz də qəbul etməliyik ki, Azərbaycan Respublikasında hakimlər Azərbaycançası qanunlarından irəli gələrək qərarlar qəbul edirlər. O cümlədən də hüquqşünaslar da qanunlara tabe olan şəxslər kimi qanunlarla işləyirlər. O nöqtədə də biz elə hesab edirdik, amma düzü bu addımın atılması artıq insanların bütün imkan verilə biləcək hüquqi usulların əlindən getdiyi bir vaxtda və ümidlərin qırıldığı bir vaxtda verilib. Ona görə də bu addımın e, dəyərinin, yəni bu addımın e, bu insanlar üçün nə qədər böyük bir əhəmiyyət kəsb etməsini izah etməkdən ötrə elə sorğuları keçirilməsi bəs edərdi yəqin ki. Aydındır. Bu məsələdə bir də bu e, bank reystrlərində qara siyahıda adları olan insanlar var idi. Bununla bağlı ölkədən çıxa bilməyən adamlar var idi. Evləri e, tutalım e, Necə deyirlər ona evləri, yəni ə, məhkəmələrdə olan adamlar var idi. Bax bu adamlarla bağlı hansı <coughs> işləri görəcək bu vətəndaşlarla bağlı? Möhtərəm prezidentin fərmanında göstərilən ə, müddəalar, orada qoyulan tələblər, aydın məsələdir ki, bu gün artıq maliyyə bazarını nəzarət palatasında bir orqan olaraq bu icra mexanizmi üzərində işləyir və bunu hazırlayırlar. Əgər Ə, məsləhət görsələr biz də onların yanında ola bilərik, öz köməyimizi göstərə bilərik. Çünki mahiyyət də biz hamımız Azərbaycan adına cənab prezidentin də tapşırığını yerinə yetirməsi üçün lazım olan qədər iş görməliyik ki, əhalimiz razı qalsın bu baş verənlərdən. Eee, artıq eee icra şöbələrinə e, məndə olan bu günə qalan məlumata görə deyirəm ki, artıq icra şöbələrində insan vətəndaşların əmək haqqına yönəlmiş kreditlərin geri qaytarılması ilə bağlı Məcdublar verilib və göstərişlər verilib. Məndə olan məlumata görə məhkəmələrdə banklarla bağlı işlərin icrasının baxışı dayandırılıb və o icra mexanizmində gələcəkdə məsələn müəyyən dövrlərdə kiminsə torpağının ipoteka olan torpağının həraz vasitəsilə vətəndaşın əlindən çıxması, ona hesablanmış əlavə faizlərin və cərimələrin hesabına da bu fərmanın tətbiqi dairəsi o qədər genişdir ki, mən ümid edirəm ki, gələcəkdə bu tətbiqlə bağlı vətəndaş, vətəndaşlarımızın hüquqi maarifləndikcə daha gözəl nəticələrin olduğunu görəcəklər. Biz hüquqşünaslar bu nəticələri indidən görürük. Ona görə də bütün vətəndaşlarımıza da müraciət edirəm ki, vəkillərə, hüquqşünaslara müraciət etsinlər bu məsələlərla bağlı. Iı, hər zaman məsləhətli məsləhət alsınlar və sonradan bu işləri həll etsinlər. Qaldı ki, bu ıı, bilirsiniz ki, Mərkəzi Bankda mübahisəmiş kredit reyestri var və bir çox vətəndaşlarımız gecikmiş borclara görə həmin reyestrdə adları qara siyahıya düşüb. E, bu hadisə bu, yəni indiki icra mexanizminin son işlənib hazırlanmış son nəticəsinə uyğun olaraq həmin kredit reyestrində əlbəttə ki, bu məsələ həllini tapmalıdır və insanların adları kredit borcu olan şəxs kimi kimincə ki kredit borcu olacaq. Onlar saxlanmalıdır, amma yerdə qalan şəxslər əlbəttə ki, dərhal o reystrdən adları çıxarılmalıdır və onların ıı, gələcəkdə bankların xidmətlərindən istifadə etmələri üçün lazım olan şərait yaradılmalıdır. Ona görə bu çox vacib bir məsələdir. Doğrudur, biz prezidentin fərmanını vətəndaşlara dəstək, e, dövlətin vətəndaşın arxasında dayanması kimi şərh edirik, amma bu həm də banklara bir dəstəkdir, bankların işini biraz yüngülləşdirməkdir, necə deyirlər. Bax, bu mənada necə şərh edirsiniz? Banklar tərəfdən baxanda. Mən e, bilirsiniz, Azərbaycan hər bir dövlətin iqtisadi gücü, maliyyə gücü, əlbəttə ki, həmin dövlətin banklarının nüfuzuna olan imicindən aslıdır, onların nüfuzundan aslıdır, banklara olan etimaddan aslıdır. Və e, çox təəssüflər olsun ki, o dünyada baş verən proseslərin Azərbaycanla belə kəskin təsiri nəticəsində o cümlədən də <coughs> bankların e, vəziyyəti biraz gərgin olmuşdu və e, cənab prezidentin bu fərmanında mən deyərdim ki, fərmanın hətta 70 faizi bankların dirçəldilməsinə, ayağa qaldırılmasına Və bu bankların həm dünya çapında, həm də Azərbaycan vətəndaşları qarşısında etimadının bərpa olunması üçün çox böyük fürsətdir. Və ümid edirəm ki, bundan sonra banklar yəqin ki, artıq vətəndaşla bir tərəf olaraq münasibət saxlayacaqlar. Çünki diqqət etməklə işlərin nəticə etibarına cənab prezidentin müdaxiləsinə gətirib çıxarmışdı və bu müdaxiliyə gətirib çıxarmazdan əvvəl bir çox ailələr Bu kreditlər, bu problemli kreditlərla bağlı hətta faciələr belə yaşanmışdılar, ailələrin dağılması və s. Amma bir şey də əlavə etmək istəyirəm. Yəni vətəndaşımız da başa düşməlidir ki, əgər cənab prezident faizləri, cərimələri, cəmaatın dilində desə də dəbbələri hamısını dövlətin hesabına ödəyirsə, amma əsas məbləğin, ana məbləğin ödənilməsi də vətəndaşın öz boynuna düşür, çünki götürülən borc qaytarılmalıdır. Bu həm hüquqi tərəfdən düzdür, həm şəhər tərəfindən insan tərəfindən də bu düzdür ki, bunu qaytarmaq çox vacibdir və indiki halda da bizim üçün çox vacibdir. Yəni vətəndaşlarımızın hüquqi maarifli olması və bu məsələlərə çox diqqətlə yanaşması çox vacibdir. Banklar ancaq təbrik etmək olar. Bundan da əlavə, burada bir məntiq nəticə çıxarır ki, əgər hamısı bağışlansa, o zaman elə hamı kredit alar və qaytarmaz ki, onsuz da dövlət bağışlayacaq. Hələt. Bu çox bir ə, xoşa gəlməyən təcrübənin əsası ola bilərdi. Bu, güman ki, dünyada da belə bir təcrübə yoxdu və belə bir təcrübənin bizim, mənası olmazdı. O zaman bank sistemində, bank və vətəndaş sisteminin bir mənası olmazdı. Ə, bizim xalq həmişə zəhmətkeş xalq olub və kreditlərin istənilən formada hətta müvafiq yoxlanışlardan aparılmadan verilməsi bizim bəzən də işverdişlərimizdən alıb. Yəni biz axı işləməliyik. Bəzən də biz araştırmada görürdük ki, evində oturan adam elə sadəcə elə bankdan kredit götürməklə bu günün sabahı sabah digər bankdan kredit götürməklə məsələn təcrübədə mənim rast gəldiyim işlər var idi ki bir adamın geddi bankda krediti var idi. Yəni demək lazımdır ki bu məsələlərdə çox diqqətli və həssas olmaq lazımdır. Necə olur ki fərman verilir ən azından 4 milyona yaxın həssas təbəqə, yəni insanlar hansılar ki bu məsələdə çox narahatlıq keçirdilər. 4 milyona münasibətdə bu həssas addım atılır bu insanlara münasibətdə. Biz də gələ öz növbəmizdə işimizdə olaq, işimizi işləyə. Banklara da kiminsə borcu varsa da indi faizlər dəbbələr bağışlanıbsa sizə o deməkdir ki, siz əsas məbləği qaytarmayacaqsınız. Bu nöqteyə nəzərindən də vətəndaşlarımız da gərək az diqqətli olmalıdılar. Bax indi vətəndaşlar kütləvi sürətlə banklara müraciət edirlər. Bir, yəni bir anlaşılmazlıq var. Hara müraciət etərlər? Bəlkə borclarını dəqiqləşdirsinlər. Hansı addımlar atılmalıdır? Məsəl üçün biz indi tamaşaçılar var, Fərmanın... onların borcu var ola biləsən, problemli krediti var. O bilmir hansı addım atmalıdır. Fərmanı gə, Fərmanla artı Fərmanda göstərilən məsələ ilə bağlı sizin də kanalda çox gözəl məlumatlar paylaşılıb və bununla bağlı səlahiyyətli şəxslər də hamsı bildiriblər. Mən də sadəcə bir məsələni bölmək istəyirəm. Burda 1 21 fevral 2015-ə qədər olan borclular 21 fevraldan sonra 21 dekabr 2015-ə qədər olan borclular, bu fərmanın imzalandığı günə qədər 1 il ərzində gecikmiş krediti olan borclular. Deməli 3 insandır bu. Və onu da bildirmək istəyirəm ki o kimlərin ki restrukturizasiya adı ilə banklarla müqavilələrin şərtləri dəyişdirilmişdi. Onlar e, o şərtlərə uyğun yeni müddətlər müəyyən olunmuşdu, yeni məbləğlər müəyyən olunmuşdu və əhalimizin nəzərinə çatdırıram ki, onların hamısı sıfıra endirilir, qaydır ilkin vəziyyətə. Yəni birinci müqavilədə nədirsə odur, yadlarında qalsın. İkinci, e, darıxmadan, səbrlə hər kəs banklara ödədiyi sənədlərin, çeklərin məhkəmədə olan işlərin içərisindən surətlərini götürsünlər. Evlərində olan qəbizləri götürsünlər və onlara xidmət göstərən bank filiallarından və ya da bankların mərkəzi şöbələrindən özlərinin adlarına olan bank hesabından çıxarışı götürsünlər. Yəni o çox sadə bir prosedurdur. Mən ümid edirəm ki, palata bu barədə göstəriş verəcə müvafiq banklara ki, o sənədlər verilsin. Artı həmin hesablardan çıxarışda müəyyən olunacaq ki, hansı tarixə ödəmə nə qədərdir. Orda müsbət nə qədərdir, mənfi nə qədərdir. Əgər hesab edirik ki, onun ödədi vəsait Azərbaycan manatına nisbətdə fərqi veribsə və o müsbət saldo verirsə, deməli dövlət birbaşa cənab prezidentin göstərişidir ki, həmin pul vətəndaşa qaytarılmalıdır. Yox, onun qaldığı ona ödəniləcək vəsait. Onun bu günə qalan borcunun artıq hissəsidirsə, yəni borcu yenə də varsa, həmin borcu ordan silinəcək. Və vətəndaşla yeni və bu fərmanın bir özəlliyi var yəni, deyil, çox cüzi bir faizlə 1 illik güzəşt verməklə 5 il müddətinə yeni müqavilə bağlanacaq. Da bundan gözəl nə ola bilər ki, insan üçün? Sadə qalır nə? işləməc. Aydındı. İşləməc və bu məsələləri qaydasına salmaq. Necə sənim bu fiziki şəxslərə aid olunu fərmanın bu hissəsi, ancaq bu bir də borcların hüquqi şəxslərə aid olan hissəsi var. Bu barədə nə fikirləşirsiniz? Düzü hüquqşünasların mövqeyi bundan ibarətdir ki, elə mənim də mövqeyim bundan ibarətdir ki, yəqin ki, gələcəkdə bu 10 min dollar məsələsi o cümlədən də fiziki şəxslərin daha artıq borcu olanlar. Məsələn 20 min dollar borcu olanların da 10 min dollar aid olan hissəsinə şamil olunması ilə bağlı mən ümid edirəm ki, belə bir inşallah belə bir qərar da ola bilər. Bu məsələn bu tərəfidir. Hüquqi şəxslərə münasibətdə bu fərman adından da göründüyü kimi şamil olunmur bu müddəalar, bu tələblər iqtisadiyyat uğurlu iş adamlarının üzərində qurulmuş iqtisadiyyatdır da. Yəni daha çox uğurlu iş adamımız olsa, əlbəttə ki, Azərbaycanın da täşəkkülməsi və Azərbaycan dövlətinin yanında olan, Azərbaycan dövlətinin inkişafı üçün zəhmət çəkənlərimiz də çox olar. Ümid edək ki, cənab prezident gələcəkdə bu məsələ ilə bağlı qəti mövqeyini bildirəcək və hüquqi şəxslərin kreditləri ilə bağlı da məsələ münasibət göstərəcək. Çünki Azərbaycan Respublikasının mülki qanunvericili, bankları fəaliyyətini tənzimləyən qanunlarda bu prosedur hələ ki təsirlər olsun ki, biz istəyən formada müəyyən edilmir. Bir də fərmanın bu hissəsi var. Bu insanlara borcları artıq kimsə problemli krediti bu dollarla alıb, qaytarıb müəyyən hissəsini, bax bu hissənin dövlət tərəfindən qaytarılması prosesi var. Ne? Siz bayaq 3 hissəyə böldünüz. Ne? Ancaq mən elə bilərəm ki, bu 4 hissəlidir. Bir də bu hissəyə aid olan vətəndaşlar var ki, hansı ki onların ödədiyi borclar geri qaytarılacaq. Hətta o vətəndaşlar var ki, 2015, 2016, 2017-ci illərdə borclarını qaytarıblar. Həmin vətəndaşlar da borclarının qaytarılması ilə bağlı bayaq dediyim həm ödəniş qəbdlərini, həm hesabdən çıxarışları, hətta məhkəmə qətnamələri ilə aparılmış ödənişlər barədə məlumatları götürəcəklər. Onların ödədikləri pullar həmin bir il arası, yəni 10 ay arası, 21 fevral, 21 dekabr arası məsafədə orada vurulacaq, deməli 15 sentə. Ondan sonrakı dövrdə 35 sentə. O ödədiyi məbləğdən vurulacaq. Sadcə olaraq burada fərmanda və o pul artığı ödəniləcək. Sadcə fərmanda bir müddəə var ki, vətəndaş hətta belə deyək, 6000 dollarda ödəyibsə də belə bu fərman həmin isə e, bələdiyyəçi bir qadağa qoyur və 5000 dollardan artıq ödənilməməsini müəyyən edir. Amma, amma çox möhtəşəm bir şeydir. Yəni bunun bu, bu vətəndaşın e, yəni Çaxıbaylasında olmaq lazımdı. O qızını köçürtməkdən ötürü 2000 manat, 3000 manat gedib banka borc götürənə bax fikirləşmək lazımdır. E, Təəssüflər olsun ki, o cihazə verdi 2000 3000 manatı dollarla ona vermişdilər və o ailənin yaşadığı bu 1 2 illik bu zülümdən sonra və möhtərəm prezidentin bu fərmanını ona oxumaq lazımdır. Yəni mən bilirəm ki ən azı bir 100 min 200 min 300 min ailədə bu göz yaşları ilə qarşılaşır. Mənə elə axırıncı 2 gündə gələn zənglərdə bunu deyirəm. Həssas təbəqəyə nəzərdə tutulur. Elə mənim son bəl. sualım bundan bağlı olacaq idi. Biz fərman çıxan kimi elə bu haqqda şəhər sakinlərinin, insanların fikirlərini öyrənmək üçün müsahibələr götürürdük və ilk dəfə bizdən eşidənlər var idi. Həqiqətən siz demiş çox böyük sevinclə ə, qarşıladılar. Siz özünüz ə, dünən bu bununla bağlı Facebook hesabınızda bir 3 saata yaxın canlı yayım apardınız, bəl. vətəndaşların suallarını cavablandırdınız. Mən də baxırdım. M mənə maraqlıdır ümumiləşdirilmiş onların fikirləri, onların əsas sualları onların bu fərmana münasibəti bax siz onlarla danışmış adam kimi Ümum. istəyirəm ümumiləşdirilmiş bizə deyəsiniz. Ümumə odur ki, sevinclidilər. Yəni çox vacib məsələ budur ki, çünki bu ailələrin ə, bu ailələr üçün çox böyük bir şeydir. İkinci icra mexanizmi ilə bağlı indi işlər görülür. Yəqin ki, o məsələlər artıq tənzimlənəcək və yəni də xahişim ondan ibarət olacaq yoldaşlardan ki, icra mexanizmi işləndərkən vətəndaşı tərəf kimi qəbul edin. Və Azərbaycanımızın hər şeyini, yəni prezidentimizin yanında olan vətəndaşımızdır. Yəni banklar vətəndaşı tərəf kimi qəbul etməlidirlər. Bu çox vacib məsələdir. Biz hüquqi maariflənməliyik. Ona görə vətəndaşımızdan da Azərbaycanda çox savadlı vəkillərimiz və hüquqşünaslarımız var. Eee, çox savadlı və onlardan məsləhət almalı məsləh. xahiş edirəm ki, etsinlər. Bundan sonra görəcəyi işlərdə, götürəcəkləri kreditlərdə özlərinin planlamasını düzgün aparsınlar. Çünki hər bir gecikmə artıq fikir ayrılığıdır. Fikir ayrılığı artıq mübahisəni yaradır və nəticə itibarla bu bizim Azərbaycanımıza da ziyan vura bilər, iqtisadiyyatımıza da, maliyəmizə də, hüququmuzada. İndi əgər hesab etsək ki, 2017-ci ildə təxminən məhkəmədə aparılan işlərin 400 minə yaxın iş var idisə, indi siz təsəvvür edin ki, bir fərmanla bu il artıq icraatda olan artıq indi icraatda olan 100 min iş dayandırılmadı. Məhkəmələrin də şüngülləşdi. Çox yükləşib. Yəni onları qınamaq olmaz. O qədər yükün altında. Yəni insanlar üçün çox ağırdır. Hamı qaçır, problemdən qaçır vəsəl, amma bu məsələnin həlli var imiş də deməli. Buna görə də mən elə mənə müraciət edənlərin, mənim səhifəmə yazanların, bizə məsləhət üçün gələnlərin mən tanıdıqlarımın hamısının adına da təşəkkür edirəm sadəcə olaraq çünki belə qərarı biz hüquqşünaslar gözləməmişik amma almışıq Bu sizin o hüquqi maariflənmə ilə bağlı sözünüzə bir qüvvət vermək istəyirəm. Hətta mənim qohumlarımdan insanlar var ki, adamlar manatla kredit alıblar, sövdələşməy dollarla olduğunu xəbərləri olmayıb. Sövdələşməni oxumayıblar çünki. Pulu alıblar manatla, sonradan məlum olub ki, dollarla imiş. Bu mənada sizin o maariflənmə baxımından fikriniz çox əhəmilidir. Çox təşəkkür edirəm gəldiyiniz Sizlə üçün, səhkür, dəyərli fikirlərinizi bölüşdüyünüz üçün bizimlə. Sizə də çox təşəkkür edirəm izlədiyiniz üçün.